məhz bizim yaradılış, xəlqətimizin barəsində səbəbi biz niyə yaranmışıq? Allah məsalla Quranda özü bunu bildirirsiniz. Əhliyyət mən insanları yaratdım, yəni ibadət etsinlərdi. Əlbəttə bizim dünyaya gəlişimizdə, yaşayışımızda yaşayışımızın mənası, yaşayışımızın əsl həqiqəti bundan ibarət ki, biz öz yaradanımızı tanıyaq və öz yaradanımıza ibadət edək. Və Başqaları da məsəl götürür. Cəhənnəm əhlindən soruşlar. Siz niyə cəhənnəmə gəldiniz? Sizin cənnəminə düşmə səbəbiniz nə oldu? Deyərlər, siz namaz qılanlardan olmamısanlar. Yəni namaz bu qədər əhəmiyyətlidir ki, hətta peyğəmbər əçrən buyurur ki, sizin namazınız qəbul olarsa, sair əməlləriniz də qəbul olunur. Bunlar əlbəttə bizim <coughs> Quranla olan dəlillərimizdir. Bu üçlədə İnsan əqli dəlilərdən insan düşüncəsi ibadət barəsində. Əqli dəlilərdə bundan ibarətdir ki, əgər bu günləri biz bir insanın kiçik bir yaşlığına təşəkkür etməsək özümüzü sanki günahkar hiss eləyirik. Hətta dəyərsiz bir şey, küçədə bir insandan bir kibrit istəsək, bir su istəsək ki, o qədər də bunun dəyəri yoxdur, hüquq oğlumun müqabilində bir təşəkkür edirik. Və ya xod bir həkimə müraciət edirik, bir dişimizi düzəltdiririksə. Bunun müqabilində ona ödəniş də ediriksə belə, amma bir insanlıq bizim daxilimizdən, fitrətimiz bizə bunu deyir ki, o insana məsələn mütləq təşəkkür etməlisən. Ona bir çox xoşluq deməlisən. O zaman bizi yaradan Xaliq, bizə həyata gətirən, bizə yaşayış verən bizim milyonlardan artıq ölçülə biləcək bədənimizin üzvlərini, bizim e, bütün ürəyimiz, böyrəyimiz, e, qaraciyərimiz, ağciyərimiz hamısının toplum hesablasa milyonlar dəyəri var. Bunları bizə heç bir təmənnə olmadan əta edən Allah, bunları bizə bəxş edən Allah. Bizə yaşam üçün bütün şəraiti verən Allah, bizə ruzi verən Allah, bizə düşüncə verən, təfəkkür verən, ağıl bizə verən Allah ki buların bir dənəsi bizdə olmasa həyatımız qarala bilər, həyatımız məhv ola bilər. <coughs> o zaman o Allah'a biz təşəkkür etməsək özümüzü e, necə bəndə hesab eləyə bilərik? Necə özümüzü biz bəndə deyə bilərik? Halbuki bir nəfərə kiçik bir yaxşılığının müqabilində təşəkkür etməsək, təbii ki o insandan soruşsalar, deyək ki, bunun insanlığı yoxdur. Bunları bəzən biz düşünürük, başa düşürük, amma ən böyük problem nədir? Qur'an-ı Kərim buyurur ki: Şeytan sizin açar düşməninizdir. Qur'an da dəfələrlə Allah bizə xəbərdarlıq edir ki, şeytan sizin açar düşməninizdir. Açar düşmən bizə necə təsir göstərə bilər? Qur'an deyir ki, şeytanın sizin üzərinizdə bir vilayəti yoxdur. O ancaq sizin zehninizdə bəzi şübhələr yarada bilər. Bəzən e, bir gənc, bir cavan insanla danışırsan, Allah'a ibadat etməlisən deyə ona e, başa salmağa çalışanda onun zehnində şeytan tez vəsvəsələr yaradır. Vəsvesələlərin biri budur ki, bəzi hallarda elə cavansan, elə cavansan bir yaşa dolarsan, ondan sonra ibadat edəyərsən. Birincisi budur ki, biz elə e, nə qədər yaşayacağıqımız məlum deyil. Cavanlığımız bizi arxaınlaşdırmamalıdır. İkinci bir məsələ bundan ibarətdir ki, adətən şeytanın e, yaratdığı vəsvəsələrdən də biri gənc insanlarda adətən belə bir düşüncə yaradır ki, sanki gəncliyindən e, sən imtina edəmsən, həyat namaza başlasın. Yəni artıq belə deyək, bir fikir formalaşdırır da. Bəzən də bu sözdən istifadə olunur. Sən də mulla olacaqsan. Yəni Allah'a ibadət etmək mulla olmaq deyil. Mulla bir başqa şeydir. Allah'a ibadət etmək hər bir insanın, müəllim də, professor da, e, dövlət xadimi də, istənilən bir insan da öz Allahı ilə öz arasında ibadət etməlidir və bu ə vaxt aparan bir şeydir. Bəzi insanlar qorxurlar ki, məsələn, mən namaza başlasam, mən bunu görə bilərəmmi, çatdıra bilərəmmi? Birinci məsələ budur ki, biz insan əgər, eee, namazı mən sonradan tərk eləyərəm qorxusu şeytan ki, onda yaradır. Ən böyük təhlükə budur ki, sən hələ fakt ki, o şeydən ki, qorxursan, bəlkə mən namazı tərk edərəm, sən fakt bu dəqiqə tərk etmisən namazı. Sən qılmırsan. Yəni o şeydən ki, qorxacasans, onu zaten sən bu dəqiqə o halda yaşayırsan. Niyə? Sən ondan qorxursan ki, o şeytanın vəsvəsəsidir. Səndə yaradır ki, namaza başlasam, sonra tərk edirəm. Niyə tərk etməlisənsən? Ayəm iradəli insan deyilsən? Üzrəbün üçün gün ərzində sənə 24 saatı bəxş ediyən Allah və 15 dəqiqəni ayıra bilmirsənmi? Heç insafdır ki, məsələn, bir nəfər insan mənə bir e, üzüm bağı salıb hədiyyə eləyib, amma məndən istəyir ki, bu bağı mən sənə hədiyyə edirəm. Sadəcə Hər mövsümdə mənə ondan bir zəmbirin üzüm hədiyyə göndərərsən. Razılaşmışam, amma bu gün göndərmirəm. Mənə nə deyənlər? Ən yaxşısı alda mənə insafsız deyənlər. Ən yaxşısı alda özünüz -öz düşünün mənə nə deyərlər. Bir Allah ki, hər gün mənə 24 saatı bəxş edir, deyir ki, bəndəm onun 17 dəqiqəsi mənə aiddir. Gəl 17 dəqiqəni məndən danış və o Allahın özü üçün deyil. Bəndəm sən də dərtdərvigətir mənə danış deyir. Mən sənə şərait yaradıram ki, mənə gələsən, dərtdərini söyləyəsən, rahatlıq tapasan, əlacını məndən istəsən. Belə bir xaliqə biz 17 dəqiqəni ayıra bilmərik 24 saatdan. Vəz insanlar deyir, vaxtım çatmır. Birdən o Allah hər günümüzü 24 saat yox, 23 saat xərq eləsəydi, biz o zaman bununla razılaşacağıqdı. Demək ki, Allah deyir 17 dəqiqəsiz sait deməna ittir. Və yenə də qaydıram o məsələyə. O şeydən ki biz qorxuruq bir gün tərk edərik namazı. Bu gün tərk etmişik artıq. Biz bundan qorxmamalıyıq. Rabitə qurmağa, öz işimizi görməyə, gəzməyə, istirahət etməyə heç birnə namaz mane deyil. Əksinə namaz oluna özü bir şirinlik qatır. Bunları biz Allah üçün edəndə daha ləzzətli olur. Qohum ziyarətə gedirəm, Allah üçün gedirəm. Bu doğrudan mənəvi ləzzət verir. Mən istirahətə gedirəm, Allah üçün gedirəm bu fonda ləzzətli olur. Buna görə din bizə heç bir məhdudiyyətlər, yəni dinin məhdudiyyətləri var zaten. Amma dinin məhdudiyyətləri əslində bizim e, insanlığımızla, fitrətimizlə zidd olan məhdudiyyətlərdir. Cəslin mahiyyətini biz düşünsəydik onların elə sevinərdik ki, nə yaxşı din bulara bizə qadağan qoyub Allah bizə vara əsas vermir. Ondan qalan amma insanın insanlığına yaraşan bütün şeyləri İslam icazə verir. İnsanın insanlığına yaraşmayan şeyləri Allah bizə qadağan edib. Məsələ burasındadır ki, Allah bizə daha şirin ləzzətlər duymağımızı biz üçün şərait yaradır. İnsan guman etdiyi günahlar Əslində şirin ləzzətlərin qarşısını alan amildir. İnsan tövbə eləyirsə, insan Allah'a həqiqi bəndə ola bilərsə, o zaman insan elə bir şirinliklər dadar ki, onu dünyadakı zehninə gələn heç bir günahdımı şirinliklər dadabilməz. Çünki günahın özündə bir acılıq var. Hz. Əmir Əli (s.ə.) buyurur ki, günahlar ləzzətləri gedib acıları qalacağı bir şeydir. Allahdə günah heç va ləzzət ola bilməz. Günahımız mahiyyətini dərk etsək biz ondan da başqa düşə bilərik ki, mənəvi həzz, mənəvi ləzzətin qarşılığında heç bir heç bir ondan üstün şirinlik yola bilməz, ondan üstün ləzzət ola bilməz. İnsan bu həqiqətləri anlaya bilsə, insan bu həqiqətləri duyabsə, o zaman əlbəttə ki, ibadətin şirinliyini, Allaha bəndəçiliyin şirinliyini də dada biləcəkdir. Assalamu alaykum və, və rahmetullah.